Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 28-ci akşam saatlerinde Rusya sülh məramlılarının müvəqqəti yerleştiği Azərbaycan ərazisindeki qeyri-qanunu erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerleşen mövqeyləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunan istiqamətdə yerleşen bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.